Hə, Sayla. Hanı yağış? İlk səfərdə yağış görür, Layla. Məndən çıxır, sən evdəsən ha. Gəldi, yağışı göründü, yağışın altına biraz apardım. Ev dişindi, qorxdu. İkinci dəfə, indi əlinlə yağışı göstər. Deyir, bax, bax, yağışa bax. İlk səfər gücünü təsir. Əvvəl uşaq olur, heç başa düşmür. Nə tər baxır yağışa. Deyirəm, bax, yerdə yağış yağır. Su düşür, belə tərtərsilir. Diqqətlə baxırlar. Nə ki? Nə görürsən? Aa, hayır. Yəni, dedim yağışa, hayır, gəlsən yağışa. Yağışı çox istəyirsən, yıxılarsan ha. Hanı yağış, gecə? Əlinə. Yağış kəsdi. Yağış kəsdi. Kəsir. Ana, yerdə su var. Bax, deyir, bax. Yerdə su dönmür, belə yağış yağır. Bu da yarpaqdır, bax, Sayla. O, bax, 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 yarpaq. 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 Al, al. Nə mat qalmışam. Və bayaq üzümə düşürdü, indi yerdə gördüm. O necə şeydir? Hə, hər şey yerə düşür də. Unutmayaq ki, hə, Layla, unutmayaq ki, nə unutmayaq, Layla, yaxşı bilən söz deyim. Unutmayaq ki, bir yarpaq da bir vaxt göydə olanda, göydə isə, yəni yuxarıda isə, sonra yerə düşür. Odur əminə. Allah'tan başqa hər şey məhvə məhkum.